qədər rayon polis idarəsi və 4-cü polis bölməsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövrəsi ilə məşğul olan Gəncə şəhər sakini Elman Mirzəyev saxlanılıb. Onun əlindəki torbaya baxış zamanı 8 kilogram 70 gram qurudulmuş marihuana aşkar edilərək götürülüb. Elman Mirzəyev ifadəsi zamanı narkotik maddəni satmaq niyyəti ilə Bakı şəhərinə gətirdiyini bildirib. Bir ay bundan əvvəl çaya qırağından nəşə girmişim. Sonra apar evdə qurutmuşum. Fikirləşdim, aparım Bakıya, beşimə saldım. Sədə bilmədim, polislər mənim tutdu. Qeyd olunan faktlarla bağlı Binəqədi rayon polis idarəsində başlanan araşdırmalar davam etdirilir. Şalə Bayramlı, Cəlil Rəcəbli, Səs TV.